Bilin ki, Peyğəmbər Allahın bəndələrə hüccətidir. Qur'an da Allah kəlamıdır ki, Peyğəmbərin dili ilə cəmaata çatdırır. Və in kuntum fi raybin fa'addu bi suratin min misl. Allahın sonuncu Peyğəmbərdən sonraki hüccəti, onun canişin və vəlisi, müsəlmanların rəhbəri, həmişə haqq danışan, Qur'an hökmlərini gözəl bilən Peyğəmbərin asimani qardaşı Əmir əl-Möminin Əli ibn Əbu Talibdir. O möminlərin başçısı, təqvalıların ağası, ən gözəl canişin və bütün Peyğəmbərlərin elminin varisi. Ey Peyğəmbər evladı! Allahın mənə verdiyi bütün nemətlərə görə həmişə ona şükür eləmişəm. İndi inanmaq olar ki, mən şükür eləyən müsəlmanam və bəndəlik borcumu yerinə yetirmişəm. Yox, Allaha şükür eləməkdən əlavə bəndəsinə də şükür eləməlisən. Bəndiyə şükür eləməyən şəxs Allah Taalaya da şükür eləməz. Şükürü, xaliqi, məxluqu qoy qırağa, mən bədbəxtin dadına çadayım müsəlman. De görüm kimsən, nə istəyirsən? Heç kim, heç kim deyiləm. Ad və künyam hansı dərdə dərmandı ki? Miskin bir adamım ki, daim la ilah ilə la deyirəm. Ancaq yenə də öz müsəlmançılığıma şək gelirəm. Cəhənnəm əzabını həmişə gözlərim önündə görürəm. Aman cəhənnəm əzabından, ey Peyğəmbər övladı! Deyirəm, müsəlman olmağımı mən hardan bilim? Namazlarını vaxtlı-vaxtında qılırsan? Bəli, qılıram. Vallahi ki, vaxtında qılıram. Dinimizin vacibatlarından danış. İki dəfə Allah evinin ziyarətində getmişəm. Orucumu heç vaxt buraxmıram. Xümz zəkatımı da həmişə çıxarıram. Allahın rəhmət süfrəsində oturmusan, bəs bəndələr də sənin süfrəndə otururmu? Bəli. Halından danış. Halım yaxşı deyil. Ehsan verəndən sonra da? Etiraf edeyim ki, ehsandan sonra xoşhal olurum. Nə vaxtsa Allah bəndələrinə əziyyət vermisən? Hüzurunuzda yalan deyə bilmərəm. Bəli. Əziyyət verəndə narahat olmuşsan? Peşman olmuşam. Heç onlardan üzr istəmisən? Bəli. Öz səhvimi başa düşəndə üzr istəyirəm. Arxayın ol ki, əsl müsəlmansın. Əsl müsəlman odur ki, yaxşılıq eləyəndə sevinər, pislik eləyəndə üzr istəməyi bacarar. Sən kimsən? Heç kim deyiləm. Ad və künyəm hansı dərdə dərmandı ki? Bağışla, qardaş. Adım Məhəmməd İbn Yəqubdur. Mənim də adım Abdullah İbn Əhməddir. İmam İli Əbin Misərizanın şagirdlərindənəm. Dediyim də, elə bir sözdür ki, dəfələrlə Peyğəmbər evladından eşitmişəm. İcazə verin, biz də bir şey soruşaq. Salamun aleykum. Mənim adım Zeyddir. Abdullah, İbrahim, Həmzə. Biz hamımız Musa ibn Cəfərin övladlarıyıq. İstəyirik öz böyük qardaşımızdan şagirdləri və dostları qarşısında bir söz soruşaq. Yəmin eləsən, əgər bir zalim müsəlmanların canı, malı və namusuna təcavüz eləyirsə, onunla mübarizə eləmək vacibdir, ya yox? Vacibdir. Onda əlini uzat ki, əvvəl qardaşların sənə beyyət eləsinlər. Sonra da hamımız qalxıb, İraq, Yəmən, Hicaz və İran cəmaatını sənə tərəf çağıraq. Zülmün kökünü bir dəfəli kəsək.
səbirli olun qardaşlar. Deyin görüm, oruc vacibdir ya yox? Əlbəttə ki, vacibdir. Bu nə sualdır, qardaş? Bəs biri xəstə olsa necə? Həc də vacib əməllərdəndir. Amma bir şərtlə ki, insanın imkanı olsun və o ziyarətə gedə bilsin. Əslində, Allah Teala hər vacib iş üçün bir şərt qoyur və həmin vacib işlərin icrasını bu şərtlərin mümkünlüyü ilə əlaqələndirir. Başqa bir sual. Nəyə görə Harun ölməyənə qədər bu fikrə düşmürdünüz, bu vacib əməl haqda fikirləşmirdiniz? Axı onda şərait başqa cür idi. Harun sağ idi, bütün məmləkət nəzarətində idi. Burada da şərait məsələsi var. Onda icazə verin, biz də Allahın bu əmrini yerinə yetirməkdə şəraiti nəzərə alaq ki, bizə inanan cəmaatın canı, malı və namusu heç nədən təhlükəyə düşməsin. Allahu Akbar, Allahu Akbar, Allahu Akbar, Allahu Akbar. İndi namaz vaxtıdır. Allahu Akbar. Şəraiti dəyişmək haqqında sonra konuşaq. Allahu Akbar.